Azərbaycan Prezidenti İlham Əliyev Çernobil Beynəlxalq Forumuna ikinci dəfə idi ki, dəvət olunmuşdu. 2022-ci ildə dövlət başçısı enerji təhlükəsinin təmin olunmasında Azərbaycanın rolu mövzusunda çıxış etdi. Bu il isə Prezident İlham Əliyev dünya, Avropa və İtaliya haqqında bilgilər mövzusunda yeni geosiyasi şəraitdə Azərbaycanın rolu adlı sessiyada fikirlərini söylədi. Çernobil Beynəlxalq Forumuna məhdud sayda, xüsusi siyasi fikirləri olan şəxslər dəvət olunur. Çünki onların fikirlərinə ehtiyac var. İtaliya Prezidenti Sergio Mattarella'nın fikirləri də buna sübutdur. Bu forum QT üçün bir fürsətdir. Çalışırıq belə tədbirləri keçirərək fikir və təklifləri bölüşək. Bir mənalı olaraq, bugün biz həmrəylik dəyərlərini davam etdiririk. Biz bilirik ki, bu forum Avropanın siyasi səhnəsində uzun müddətli bir layihədir. Sülh səyləri dayanmamalı, həmçinin islahatlar davam etdirilməlidir. Deməli, Avropanın siyasi səhnəsinin gələcəyi barədə Azərbaycanın mövqeyi önəmlidir. Bu səbəbdən də Azərbaycan Prezidenti İlham Əliyevin Çernobil Beynəlxalq Forumuna ikinci dəvəti baş tutub. Ölkəmizin belə bir forumda dəvət olunması və iştirakı ilk növbədə Azərbaycanın hazırda beynəlxalq münasibətlər sistemində tutduğu yeri göstərir. Yəni, bugün Azərbaycan beynəlxalq münasibətlər sistemində olduqca mühüm bir mövqeyə sahibdir. Fəal xarici siyasət həyata keçirir. İkinci məsələ isə İtaliyanın ölkəmizlə münasibətlərə nə qədər böyük əhəmiyyət verdiyinin təsdiqidir. Bu forumda da Azərbaycan Prezidenti ölkəmizin mövqeyini aydın formada ifadə etdi, ayrı-ayrı məsələlərlə bağlı. Təbii ki, belə bir forumlarda iştirak etmək bizim ölkə olaraq, dövlət olaraq vacibdir və biz belə forumlardan ilk növbədə əlaqələrin yaranması üçün istifadə edirik. Digər diqqət edilməli məqam Azərbaycanın şərqlə qərbin qovuşduğu bölgədə yerləşməsidir. Azərbaycanın birləşdirici, yaradıcı, qurucu istiqamətdə siyasətə malik olması birinci şəxsin siyasi fikirlərinin önəmini artırır. Bu baxımdan Azərbaycan rəhbərliyinin beynəlxalq konferanslara dəvət edilməsi, Azərbaycanın uğuru ilə yanaşı, Azərbaycan prezidentinin yeritdiyi balans siyasəti kimi xüsusi diqqət cəlb eləyir. Ümumilikdə Azərbaycan heç bir hərbi qruplaşmalara daxil deyil və xarici siyasətində balanslaşdırıcı siyasəti meyar götürür. Beynəlxalq konferanslarda Azərbaycan prezidenti dəvət edilməsi və xüsusilə də məruzəsi dinlənilməsi hesab edirəm ki, bu Azərbaycana nüfuzudur. Eyni zamanda Azərbaycan balanslaşdırıcı siyasət yeritdiyinə görə dünya dövlətlərinin diqqət mərkəzindədir. Çernobil forumunun nüfuzuna gəlincə, qeyd edək ki, bu forum 1975-ci ildən bəri hər ilin sentyabrında təşkil olunur. Beynəlxalq tədbirdə dünya iqtisadiyyatı və cəmiyyətlər qarşısında duran cari məsələlər, problemlər müzakirəyə çıxarılır. Hər il Çernobil forumunda 300 məruzəçi iştirak edir. The European House Ambrosetti Beyin Mərkəzinin təşkil etdiyi tədbiri 400-ədək jurnalist işıqlandırır.